Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Bələdçiniz mənəm Günür İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Əgər böyrəklərinizdəki daşlardan perukan əməliyyat üsulu ilə qurtulmaq istəyirsinizsə və tamamilə ödənirsiniz, icbari tibbi sığorta xətti ilə bunu eləmək niyyətinizdirsə, o zaman 050-662-69-92 nömrəsinə zəng edə bilərsiniz. Çində aparılan gen terapiyası sayəsində qüsurlu doğulan 5 uşaq işitməyə başlayıb. Çinin Fudan Universitetinin həkimləri 1-11 yaş arası işitmə qüsurlu 5 uşağa gen terapiyası tətbiq edib. Araşdırmada işitmə etkisi ilə əlaqəli olan OTF genində olan mutasiyaların funksional surətləri daxili qulağa yerləşdirilib. Müalicənin qulaqdakı hüceyrələr tərəfindən bu funksional nüsxələrdən şablon kimi istifadə edilərək həyata keçirildiyi qeyd edilib. Tədqiqatda qulaqdakı hüceyrələrin eşitmə hissi ilə əlaqəli otofirlin zülalının surətlərini çıxarmaq üçün yeni genetik materialdan istifadə edilib. Müalicə alan 5 uşağın hamısının eşitmə qabiliyyəti bərpa etməyə başlandığı bildirilib. Üç il əvvəl xəbərləri deməyə başlayanda ən çox ondan qorxurdum ki, zaman gələcək və bu dəm yetişəcək. Yəni, mövcud ola biləcək pandemiya, qadağalar, evdən çıxmama haqqında qadağalar və digər xəbərləri sizə çatdırmaq nəsibim olar deyə çox narahat edim. Təəssüflər olsun ki, deyəsən, bu pandemiyaya yaxınlaşmaqdadır. Bilirsiniz ki, Ümumdünya Səhiyyə Assambleyası toplantısı ərəfəsindən Amerika Birləşmiş Ştatları tərkibində mövcud olan yeni koronavirus ştammı olan flirtə yoluxmaların sayı getdikcə artırdı. Amma indi vəziyyət daha da çətinləşib. Məsələ burasındadır ki, flirt gəlib çıxıb Rusiyaya və Rusiyada 178 nəfər flirtə yoluxub. Qonşu ölkədir, bizdə də yoluxmaların mövcud olma ehtimalı var. Ona görə hər birinizdən təvəqqimiz budur ki, ən azından ictimai yerə gedəndə əllərinizi spirtləyin, isti olmağına baxmayaraq çalışın, insanlarla çox yaxından ünsiyyətdə olmayın, təmasda olmayın, aradakı məsafələri qoruyun. Bəlkə bu cür özümüzü gələcək pandemiyadan qoruya bilək. Dünyada 7 milyondan çox insanın ölümünə səbəb olan koronavirusun yeni variantı yayılmağa davam edir. Avropa ölkələrini narahat edən COVID-19-un yeni variantı sürətlə artır. COVID-19-un flirt variantı olaraq qeydə alınan bu yeni ştammın qarşısının alınması daha çətin olduğu və peyvəndlərə qarşı daha davamlı olduğu deyilir. Yeni virus Amerika Birləşmiş Ştatında sürətlə yayılmağa başlayıb. Amerika Birləşmiş Ştatının Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzinin sözcüsü açıqlamasında deyib ki, viruslar daim mutasiya uğrayır. Dəyişir və yeni variantlara çevrilir. Bu mutasiyalar xəstəliyin daha asan yayılmasına, peyvənd və dərmanlara qarşı daha davamlı olmasına səbəb olur. Virus kimi yayılarsa bunun qarşısını almaq daha çətin ola bilər. Mütəxəssislər flirtin simptomları Omikron və koronavirus simptomlarına bənzədiyini deyib. Qızdırma, öskürək, zəiflik, dad və ya qoxu itkisi, boğazda, əzəllərdə və ya başda ağrı kimi təzahür edir. Qərb ölkələrində flirt qrupunda olan COVID-19 ştamları aktiv şəkildə yayılır ki, bu da yayda yoluxma hallarının artmasına səbəb olur. Ümumdünya Səhiyyə Təşkilatı flirt virusunun 14 Avropa ölkəsində və İsraildə qeyd alındığı bildirilib. Təəssüflər olsun ki, yeni virus qonşu Rusiyada da aşkar edilib. Həkimlər koronavirusun yeni növü flirtə 178 yoluxma halı qeydə alıb. Ümumdünya Səhiyyə Təşkilatı məlumat yayıb ki, dünyada ilk dəfə bir insan quş qripindən həlak olub, səbəbləri haqqında və detalları süjetdə izləyəcəksiniz. Ümumdünya Səhiyyə Təşkilatı dünyada ilk dəfə insanda quş qripi AH5N2 virusuna yoluxma halının qeydə alındığını açıqlayıb. Qurum xəstəliyin insanlar arasında yayılma riskini aşağı səviyyədə qiymətləndirib. Meksika səlahiyyətləri Ümumdünya Səhiyyə Təşkilatına Meksika ştatının sakinində insanda quş qripi virusu aşkarlanması barədə məlumat verib. Təşkilatın Cenevrədəki mənzil qərargahının bəyanatında deyilir ki, bu, dünyada qeydə alınan AH5N2 qripi virusuna insan yoluxmasının laboratoriyasında
laboratoriya tərəfindən təsdiqlənmiş ilk hadisəsidir. Xəstəlik Meksika ştatının 59 yaşlı sakinində aşkarlanıb. Mütəxəssislər onun quş və ya digər heyvanlarla təması olmadığını bildiriblər. Xəstənin yaxınlarının dediyinə görə o, başqa səbəblərdən 3 həftə yataqda qalıb. Bundan sonra Meksikalı sakində hərarət, nəfəs darlığı, ishal, ürək bulanma və ümumi halsızlıq yaranıb. O, xəstəxanaya yerləşdirilsə də elə həmin gün ölüb. Dünyada nə baş verib bilmirəm, amma gözü olmayan uşaqlar, fərqli patologiyalı uşaqlar xəbərləri çox eşidirik. Bugün isə Rusiyadan qəribə bir xəbər gəldi. Cinsi olmayan uşaq dünyaya gəlib. Həkimlər onu hər hansı bir cinsə aid etmək üçün düşünürlər, amma istənilən halda gələcəkdə övlad sahibi olmayacağı haqqında da proqnozlar var. Orqanlarının kişi və ya qadın cinsinə uyğun gəlməyən, genetik mutasiya keçirən uşaq doğulub. Həkimlər yeni doğulan körpənin cinsini müəyyən edə bilməyib. Qeyd olunub ki, sonradan belə uşaqlarda problem yalnız cərrahiyyə yolu ilə həll edilə bilər. Eyni zamanda həkimlər bilib ki, gender pozuntusu Rusiyanın Tümen şəhərində doğulan uşağın gələcəkdə yetkin valideyn ola biləcəyi şübhəlidir. Belə bir pozuntusu olan uşaqların doğulmasının səbəbləri bir qayda olaraq cinsi orqanın formalaşmasında iştirak edən bir sıra genetik mutasiyalardır deyə mütəxəssislər bildirib. Qeyd edək ki, anadan gəlmə qüsurlar ümumiyyətlə analarda olan xroniki xəstəliklərin, kəskin infeksiyaların və digər səbəblərdən yarana bilir. Kişilərin öz arasında cinsi münasibətdə olmağı kifayət qədər problemlər yaradır. Yalnızca insanların psixikasında, sosial sferada deyil, eyni zamanda da çox ağır dəri xəstəliklərinin yaranmasına səbəb olur. Amerikalı vətəndaş Avropaya səyahət edir və orada bir neçə ölkədə fərqli həm cinsləri ilə ünsiyyətdə olur. Bundan sonra isə çox ağır dəri xəstəliyi ilə Amerikaya qayıdır. Hazırda həmin yeni göbələyin heç bir müalicəsi yoxdur. Əvvəl mövcud olan müalicələri tətbiq eləsələr də uzun müddət keçməyinə baxmayaraq, heç bir müalicə öz nəticəsini vermir. Cinsi yolla ötürülən yeni göbələk infeksiyası aşkar edilib. Sağlamlıq üzrə mütəxəssislər 30 yaşlarında New York sakinində cinsi yolla ötürülən infeksiyanın ringworm adlı formasını aşkar edib. Yeni və yüksək yoluxucu cinsi yolla yayılan göbələk virusu Amerika Birləşmiş Ştatında qeydə alınan ilk hadisədir. New York University Grossman Tibb Məktəbinin dosenti Dr. Avram Kaplan deyib ki, səhiyyə işçiləri bilməlidir ki, Trichopyton mentagraphiti type 7 indi Amerika Birləşmiş Ştatında çatmış ən ağır dəri infeksiyaları qrupuna aiddir. Kaplan bu infeksiyaya yoluxan, onbası və aşağı ətraflarında səpkilər əmələ gələn New York sakini haqqında dərc olunan nümunə araşdırmasının həm müəllifidir. Avropada, xüsusən də kişilərdə cinsi əlaqə zamanı bu yoluxma halları artmaqdadır. Nümunə araşdırmasındakı adam İngiltərə, Yunanistan və Kaliforniyaya səfər edib. Səyahət zamanı kişilərlə cinsi əlaqədə olduğunu bildirib, heç bir oxşar dəri problemlərini açıqlamayıb. New York University Grossman Tibb Məktəbinin təhqiqatçıları bildiriblər ki, mövcud göbələk terbinafin müalicəsinə müqavimət göstərir. İtrakonazol antifungal tabletləri daha yaxşı nəticələr versə də, Dr. Kaplan bu dərmanın xəstənin sağlamlığında müəyyən ağır yan təsirlər yaratdığını və prosesin uzun müddətli olduğunu vurğulayıb. Ekranda gördüyünüz bu ailənin qucağındakı övladları 6 həftəlik uşağı evdə başqa sığınacaqdan götürdükləri xaski iti elə beşikdəcə parçalayıb, öldürüb. Bütün dünya bu hadisədən təbii ki, şokdadır və sosial mediada həddindən artıq müzakirələr gedir. Həqiqətənmi, itdə mi bir problem var imiş, yoxsa ailə itlə həmin gün pis davranıb və bu cür it öz qisasını alıb? Bütün bu sualların cavabını təbii ki, vermək çətindir, amma istənilən halda mən düşünürəm ki, evdə it saxlayırsınızsa, müəyyən qədər onu nəzarətdən buraxmamaq lazımdır. Ümumiyyətlə, it saxlayırsınızmı və belə bir təşvişiniz, qorxunuz, narahatlığınız varmı?
Sahibləndirilmiş it ailənin yeganə körpəsini beşikdə parçalayıb. Xaski cinsindən olan it gecə uşaq yatan yerdə ona hücum edib. ABŞ-ın Tennessee ştatında yaşayan Mark və Chloe Mansurun ilk və yeganə körpəsi olan 6 həftəlik Ezra Mansurun faciəvi hekayəsi hər kəsi heyrətə gətirib. Evdə it saxlayanlar, xüsusilə də xaski cinsi olan ailələr bu xəbərdən sarsılıb. Sosial şəbəkədə viral olan bu xəbərdə bəzi heyvansevərlər ailə üzvlərinin iti qəzəbləndirəcək qədər pis davrandığını da iddia edərək, hadisədə iti yox, körpənin valideynlərini günahlandırıb. Bəs siz evinizdə it saxlayırsınızmı? Onun hər hansısa bir davranışında aqressiya görmüsünüzmü? Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Eyni zamanda daha çox maraqlı səhiyyə xəbəri izləmək üçün, oxumaq üçün sağlamolun.az saytına daxil olmağı unutmayın. Xatırladım ki, Səhiyyə televiziyasında STV xəbərin baş sponsoru Baku City Hospitaldır. Özünüzdən və doğmalarınızdan müğayət olun. Sağ olun, salamat qalın.